Ukrayna Silahlı Qüvvələrinin desant hücum və quru qoşunları işğalçı Rus ordusunun meşə masivində yerləşən artilleriya divizyonunu sıradan çıxarıb. Bu barədə məlumatı Ukrayna Desant Hücum Qoşunları komandanlığı yayıb. Artilleriya zərbəsi nəticəsində işğalçılara məxsus 8 haubitsa, divizyonun şəxsi heyəti, avtomobil texnikası, silah-sursat anbarı, döyüş komplektləri və istehkam qurğuları tamamilə məhv edilib. Drondan çəkilən görüntüləri təqdim edirik.